görmek istəyirsinizsə, videonu beğenin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi, hər birinizin hər vaxtınız xeyir olsun. Sizləri Qürbət Eldən, Migyon şəhərindən salamlayıram. Allah Azərbaycan xalqımızı qorusun, Allah birliyimizi qorusun. Bu məhərrəmlik ayına xatir, xahiş edirəm, bizim bir gözəl qardaşımız var, Əfsun qardaşımız, vətən uğrunda iki qılçalarını qoyub. Ona kömək eləməyinizi hər bir kəsdən xahiş edirəm. Dəyərli izləyicilərimiz, bizim Əfsun qardaşımıza bir dənə bizdən istəyə budur ki, inşallah yaxın günlərdə ata olacaqdır, iş qabiliyyəti yoxdur, əyək üstə yanı qala bilmir, topuğun çıxardıqdılar, sümükləri qırıq-qırıqdır. Yəni ona görə bizdən bir dənə xahişi var ki, mənə köməkli eləyin, bir dənə 011 alım, çaxçıq eləyim, evimi dolandırım. Mən də xahiş eləyirəm, bu məhərrəmli ayda, bu gözəl ayda, imamlara xatir, kimin gücü nəyə çatırırsa, o qardaşımıza kömək eləyək, ona bir dənə maşın alaq. Bu günlərimdə çox sağ olsun, Allah xeyriyyəçi bazı qardaşlarımıza dəyməsin. Deməli, bu günlərim Sarcaldan mənim gözəl qardaşım, Temur qardaşım, minnətdaram sağ, Allah sağ, uzun ömür sağdan versin. 5000 rubl göndərdi, onu sırağayın kartı istədi məndən ki, 5000 göndərəcəm, orada xəçlik pulun olsun. Sağ ol, Allah cibinə bərəkət versin. Mən də o 5000 rublun, mən göndərilən 5000 rublunu, 3000-ini yazmışam qazi qardaşımıza, 2000-ini götürdüm özümə sigaret pulu. Öpürəm səni qardaş, Allah canına can sağlığı versin. Və Şəmkirli Habil qardaşımız, Allah min əvəzin versin, 1500 rubl göndərib, təşəkkür edirəm, Allah cibinizə bərəkət versin. Jevşik səhərindən mənim gözəl dostum, Rasim qardaşımız 1000 rubl göndərib, çox sağ ol qardaş, Allah cibinə bərəkət versin. Və Arzu balamızın adından 500 rubl gəlibdir, Allah o gül balamızı saxlasın, çox sağ ol qardaş, minnətdaram. Zeynəb anamız, təşəkkür edirəm sağ ol. Allah canınıza can sağlığı versin, bir oğul kimi əllərinizdən öpürəm. 4000 rubl göndərdi Zeynəb anamız, çox sağ ol. Mənim gözəl qardaşım, mənim gözəl dostum, Rövşən qardaşıma minnətdarlığımı bildirirəm, 2000 rubl göndərdi, çox sağ ol Rövşən, Allah cibinizə bərəkət versin. Və gözəl izləyicilərimiz, Çimnaz bacımız, 1000 rubl göndərdi, çox sağ ol bacı, Allah min əvəzini versin, Allah canınıza can sağlığı versin. Rauf Cəllabatlı, mənim gözəl qardaşım, təşəkkür edirəm sənə. 1000 rubl Rauf qardaşımız göndərdi, Allah min əvəzini versin, Allah cibinizə bərəkət. Deməli, gözəl izləyicilərimiz, cəm şəkildə 13000 dünənki çəkilişimizə pul göndərilib. Mən xahiş edirəm, gözəl Azərbaycan xalqından, gözəl qardaşlarımızdan, analarımızdan, bacılarımızdan, hər birinizdən xahiş edirəm, o qazinin ürəyindəki arzusunu yerinə yetirəyin. Bu gözəl məhərrəmli ayında hər kəsdən bir qardaş kimi xahiş edirəm. İndi isə qazi qardaşımızın özünü canlı bağlayacağım efirə. Salam Əfsun qardaş, xoş gördük. Salam Əfsun qardaş, hər vaxtı söylüyorsun. Nətərsən, nə var, nə yox? Şükür, əlhamdülillah, Allah şimdə az gəlsin, sizdən təsir. Yaxşı ol, yaxşı ol qədərəm. Əfsun, dünənki çəkilişimizə baxıb, gözəl qardaşlarımız, gözəl analarımız, bacılarımız cəm şəkildə 13000 rubl pul göndərdilər sənin maşın alınması üçün. Onların hər birisinə minnətdaram, Allah hər birinin qazancına bərəkət versin. Allah sağda şəfa versin, gözəl qardaş. Çox sağ olsun, qardaş. Mən də hamısına təşəkkür edirəm. Allah qazançlarım bol eləsin. Allah biləmin versin inşallah. Allah başlarından döysün. Təşəkkür edirəm. Hamısına minnətdarım. Qarşılarında başlayıram. Çox sağ ol, qadınam. Çox sağ ol. Allah hər birindən var eləsin. Allah hər birindən razı olsun. Çox sağ ol. Allah pis gün göstərməsinə inşallah. Amin, amin inşallah. Amin. Və bizim
Kanalımızda gözəl aksaqqallar var. Allah hər birinin canını sağ eləsin. Aksaqqallarımız da bax bu işə 5-50 razı oldu ki, qazi qardaşımıza sağ ol. Qazi qardaşımıza əlimizdən gələn köməyə eləyə inşallah ona bir dənə maşın alaq. Allah qismət eləsin. İnşallah o balaca balamız dünyaya gələncə sabir maşın alaq. Üzünü güldürək, qəlbini açaq, sevindirək səni. Allah köməyiniz olsun. Təşəkkür edirəm. Minnətdaram hər birinizə. Allah səndən də razı olsun qardaşım. Çox sağ ol. Məhərrəmli aydır. Bax bu aylarda kimlər ki yardım edir, kimlər ki dəstək olur. Allah hər birinə can sağlığı versin. Ruzilərin bol eləsin. Allah inşallah. Allah qazancların bol eləsin inşallah. İnşallah, inşallah. Allah balaların toyunu görmək nəsib eləsin inşallah hər birinə. Amin. Bir də sənin Azərbaycan kartını attım, pul gəlməli idi. Gəlibdi. Biz gözəl gələcək kartı istədi məndən, elə sənin öz kartını attım, Azərbaycan kartını. Deməli, birinci Qarabağ müharibəsinin qazisi bizim gözəl qardaşımız inşallah sənin Azərbaycan kartına pulu vuracaq, həşdik pulu. Allah canını sağ eləsin. Allah bütün qazilərimizə şəfa versin inşallah. Bütün qazilərimizə. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağ versin. Allah ordumuzu qorusun inşallah. Allah sevən cəmaatımızı var eləsin. Amin qardaş, amin. İnşallah yaxşı olar. Qurban olum Allaha. Gözəl vətənpərvər qardaşlarımız var. Dəstək olarlar, köməkli eləyərlər inşallah. Sənin maşının da alınar. Allahın köməyi ilə. İnşallah. Allahın köməkli ilə, Allahın izni ilə. Allah böyük Allahdır. Allah cəmaatımıza dəyməsin. Allah cəmaatımıza can sağlığı versin inşallah. Amin, amin qardaş. Deməli, gözəl izləyicilərimiz, bax bu Əfsun qardaşımıza dünənki çəkilişimizdən 13 min rubul pul gəlibdi. Mən xahiş edirəm gözəl vətənpərvər Azərbaycanımla bu qardaşımıza maşın alınması üçün o pul yığılır. Kimin cüzünəyə satırır? Kimin cüzünəyə satırır? Köməkli eləsinlər və bu qardaşımıza maşın alaq. İnşallah bu qardaşımız da o maşından çörək pulu qazansın. Təzə dünyaya gələcək, övladını saxlasın inşallah. Oldu Əfsun, öpürəm qardaş, Allah şəfa versin. Çox sağ olun, təşəkkür edirəm, Allah razı olsun. Sağ ol qadınım, sağ ol.